Gömrük sistemi sahəsində anbarlarla bağlı yeni proqram təminatı həyata keçirilir. Bu yeniliyi sahibkarlara yüklərin rəsmiləşdirilməsinin eyni zamanda tamamlanmasına imkan yaradır. Belə ki, elektron növbəlli prinsipi əsasında gömrük anbarı təyin olunur. Bundan sonra yükdaşıyan nəqliyyat vasitəsinin anbara daxil olacağı barədə məlumatlar sahibkara mobil tətbiq vasitəsilə bildirilir. Qeyd edilən vaxtda gömrük anbarına yaxınlaşan sahibkar 2 saat müddətində yükü təhvil alır. Əsasən şəffaflıq və vətəndaşlıq prinsipləri üzərində qurulu və istiqamətimiz də həmin hədəf üzrədir. Bu layihələr təqdim edilməmişdən öncə sahibkarların məmnunluq faizi 20-25% olduğu halda yekun nəticə etibarilə 92% qədər, 91% qədər, bəzi hallarda 93% qədər məmnunluq faizi əldə edilmişdir. Mediator iştirakçıları Bakı Baş Gömrük İdarəsində bəyannamələrin rəsmiləşdirilməsi mərkəzində də oldular. Könüllü əməl etmə prinsipi ilə işləyən mərkəz gömrük rəsmiləşdirmə prosesinin daha sürətli və çevik həyata keçirilməsinə imkan yaradır. Əlavə vaxt itkisinin eləcə də xərclərin qarşısı alınır, sahibkar məmnunluğu təmin edilir. Qabaq necə idi vəziyyət? Biz gəlirdik, məsəl üçün, saat 8-9 radələrində gəlirdik bura, növbə tuturduq, növbəti gün üçün. Növbəti gün yenə səhər saat 9-da gəlirdik bura, növbəmizi saat 3-4-də növbəmiz satırdı və sonra maşınımız açılırdı həmin anbarda. İndi isə belə deyil, gömrük bəyannaməmizi yazdıq elektron, öz ofisimizdən, bıraxıldı sistem üzərindən və bizə WhatsApp üzərindən, elektron SMS üzərindən məlumat gəlir ki, saat 14:00-da sizin avtomobiliniz açılacaq. Rahat-rahat yarım saat ərzində gəlirik gömrük orqanına, maşınımız açılır, yükümüzü boşaldırıq, çıxıb gedirik. Yəni 180 dərəcə dəyişiklik var. Gömrük əməliyyatlarının təhlili zamanı müəyyən edilib ki, ümumi əməliyyatların 60-65% aşağı risk qrupuna aiddir. Vətəndaşlara xidmət mərkəzində isə vətəndaş-məmur münasibətləri yüksək səviyyədə tənzimlənir. Artıq 50 minə yaxın vətəndaşımızın müraciətinə bu xidmət mərkəzində baxılmışdır. Mərkəzimizə yaxınlaşmış vətəndaşlarımız bu QR kod tətbiqi vasitəsilə baş idarə rəisinə birbaşa öz şikayət və təşriflərini artıq ünvanlaya bilər. Bu da vətəndaş məmur münasibətlərinin təzimlənməsi üçün düşünürəm ki, irəli atılmış önəmli addımlardan və tədbirlərdən biridir. Mediator çərçivəsində gömrük sistemində yeni layihələrlə bağlı təqdimatlar da oldu. Jurnalistlərin sualları cavablandırıldı. Günay Bünyadzadə, Zaur Dadaşov, Röyə Bənənyarlı, ATV Xəbər.